37 min ilkin ödəniş ödəməklə qanuni 2 otaq 100 kvadrat metr sahəsi olan mənzilə sahib ola bilərsiniz. Dəyərli müştərilərimiz, dəyərli Bestom kanal izləyiciləri, Abşeron rayonu Bakı-Sumqayıt şosesi Masazır dairəsinin yaxınlığında 15 mərtəbəli yeni tikili binanın 12-ci mərtəbəsində qanuni 2 otaq 105 kvadrat metr sahəsi olan mənzili sizə təqdim edirəm. Mənzilin giriş qapısıdır. Giriş qapısından sağda sanitar qovşaqdır. Qonaq otağıdır. Qeyd edim ki, mənzil tam əşyaları ilə birlikdə satılır. Yəni mebel və elektronika daxil olmaqla. 37 min ilkin ödənişlə hazır 8% dövlət ipotekasında olan mənzildir. Mənzili rahatlıqla 3 otağa da çevirmək olar. Bura əşya otağı kimi istifadə olunur. Mətbəxi bura yığmaqla 3 otağa da düzəltmək olar. Bura yataq otağıdır. Yataq otağından, qonaq otağından və mətbəxdən eyvana çıxış var. Mətbəxdən eyvandan mənzərəsini göstərəcəm. Hər üçündən eyvana çıxış var. Mənzil keyfiyyətli materiallarla təmin olunub. Əşya və elektronika qalmaqla satılır. Gördüyünüz kimi bu da giriş hissəsidir. Çox genişdir. Mənzilin mətbəxidir. Qeyd etdiyim kimi mətbəxdən və qonaq otağından, yataq otağından hər üçündən eyvana çıxış var. İstilik sistemi kombidir. Geniş eyvanı var. Bu eyvana həm yataq otağından, həm mətbəxdən çıxış var. Qonaq otağının isə eyvanı yan tərəfdədir, o ayrıcadır. Bakı-Sumqayıt şosesi, Masazır dairəsi. Qarşısı açıqdır. Binanın arxa tərəfində məktəb var. Mənzil hazır 8% dövlət ipotekasındadır. İlkin ödəniş 37 min manat. 18 il sığorta ilə birlikdə aylıq ödəniş 1150 manatdır. Bir daha məlumat daha qeyd edirəm. Abşeron rayonu Bakı-Sumqayıt şosesi Masazır dairəsinin yaxınlığında 15 mərtəbəli binanın 12-ci mərtəbəsində 105 kvadrat metr sahəsi olan qanuni 2 otaqlı mənzil satılır. Mənzil hazır 8% dövlət ipotekasındadır. İlkin ödəniş 37 min manat. 18 il sığorta ilə birlikdə aylıq 1150 manat ödəməklə mənzilə sahib ola bilərsiniz. Mənzil tam əşyalı satılır. Videoda gördüyünüz hər bir şey daxil. Ətraflı məlumat və mənzilə baxış keçirmək üçün telefon nömrəmizdən əlaqə saxlamağınız xahiş olunur. Təşəkkürlər.